Yaxın Şərqdə getdikcə alovlanan müharibə on minlərlə insanın ölümünə və yüzlərlə insanın girov götürülməsinə səbəb olub. Bu da İsrail xalqının Netanyahu'ya təzyiqləri ilə nəticələnir. Xüsusən də İsrail xalqının girovların geri alınması ilə bağlı istəkləri eyni zamanda ateşkəs məsələsi gündəmdədir. Bunun üçün Həmas və İsrail arasında ateşkəs əldə olunması üzrə müzakirələrin getdiyi də iddia olunur. Həmas-İsrail arasındakı mübarizə bir aydan çoxdur ki, davam edir. Müharibə başlayandan ateşkəsin əldə olması üçün addımlar atılsa da, tərəflər müxtəlif vaxtlarda təklifləri rədd ediblər. İsrailin başnaziri Benyamin Netanyahu dəfələrlə bildirib ki, Həmas-İsrail arasında ateşkəs bir şərtlə əldə oluna bilər. O da 240 İsrailli girovun geri qaytarılması məsələsidir. Bununla əlaqədar İsrail Həmasa bütün girovların azad edilməsi və cəsədlərin qəza zolağından geri qaytarılması müqabilində ateşkəs təklif etsə də, Həmas bunu qəbul etməyib. Kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə isə, hazırda İsrail Həmas hərəkatı ilə 100-ə yaxın girovun azad edilməsi üçün danışıqlar aparır. Bu addım atılarsa, yaxın şərqdə ateşkəs əldə oluna bilərmi? Bir çox mənbələr onu deyir ki, Netanyahu buna müəyyən qədər müsbət yanaşır. Hətta bir iki günlük belə olsa humanitar ateşkəs deməli imzalamağı əslində götür-qoy edir. Sadəcə burada bir məqam ondan ibarətdir ki, Həmas üçün bu bir neçə günlük humanitar ateşkəs öz mövqelərini möhkəmləndirmək və ya dəyişmək üçün də bir məqam ola bilər, bir fürsət ola bilər. Yəni İsrail bunu da nəzərdən keçirir. Amma istənilən halda xalqın tələbi budur ki, beynəlxalq ictimaiyyətin tələbi həm də budur ki, ilk növbədə ilk prioritet əsirlərin azad olunmasına verilməlidir. Həmasın əlində olan 240 nəfərin təxminən yarısı mülki şəxslərdir və tərəflər böyük razılığa gələ bilsələr girovlar azad ediləcək. Müzakirə olunan variantlardan birinə görə Həmas girovları hissə-hissə geri qaytarmağı düşünür. İlkin olaraq 10 və ya 20 mülki vətəndaşı azad edəcək. Əgər İsrail bütün şərtləri yerinə yetirsə, daha 100 girov da azad ediləcək. Ekspertlərin fikrincə, Həmas qruplaşması Netanyahu'nun hərbi gücündən çəkindiyi üçün girovları buraxmaqda tərəddüd edir. Girovlar sərbəst bıraxılarsa, o zaman ateşkəs elan edilə bilər. Amma digər tərəfdən Hamas girovları onun üçün saxlamır ki, Netanyahu'nun ilk tələbində onları sərbəst bıraxsın. Hamas çox yaxşı bilir ki, Netanyahu'nun hərbi gücü nə qədərdir və nə qədər vaxt ərzində onlar Qaza sektorunu bombalaya və raketləyə bilərlər. Siyasi şərhçilər ateşkəsin əslində Hamasın da xeyrinə olduğunu deyirlər. Bununla da Həmas döyüşlərdə qısa fasilə, külli miqdarda humanitar yardım, xəstəxanalar üçün yanacaq və İsrail həbsxanalarından qadın və uşaqların azad edilməsinə nail ola bilər.